Mən ə, videolarda çalışıram ki insanlara ə, belə bir dəyərli məlumatı çatdırım, ipuçları verim insanlara özlərini dərk etmək üçün. Və heç də özümü buna görə günahkar birisi hesab etmirəm, səhv bir şey elədiyimi də hesab etmirəm. Yəni mən sizi əyləndirmirəm, sizə əyləncələr vermirəm, sadəcə sizi özünüzü dərk etməyə çağırıram. Bu çətin bir şeydir. Yəni mənim heç bir ümidim yoxdur, inamım belə yoxdur ki, məni kimsə anlayacaq və s. və s. Əgər mən S-klass müdrik olsaydım, yəni super bir müdrik olsaydım, o zaman mənim video çəkməyə, ümumiyyətlə danışmağa ə, ehtiyacım belə olmazdı. Yəni mən nə danışmazdım, nə bir şey elyərdim, ümumiyyətlə heç nə edəməzdim. Amma Ə, mən başa düşürəm ki, mənim insanlara elədiyim yaxşılıq kimi eləyə biləcəyim bir şey varsa, o da onlara özlərini dərk etməyə çağırmaqdır. Yəni başa düşün ki, 8 ildir mən özümü axtarıram, kim olduğumu öyrənməyə çalışıram. Nə yem, nə içəm, niyə bu həyat belədir, niyə biz belə olmuşuq, niyə hər şey belədir, niyə elə deyil? o qədər şeylər araşdırmışam ki, o qədər şeylər dərk eləmişəm ki, o qədər təcrübələr yaşamışam ki, mən əvvəl axır başa düşdüm ki, həyatda ən önəmli olan şey özünü dərk etməkdir, kim olduğunu bilməkdir. Başa düşürsən? Yəni qalan hər şey o demək deyil ki, mənasızdır. Sadəcə qalan hər şeyə əhəmiyyət verən, əhəmiyyət dərəcəsini artırıb azaldan biz özümüzük, düzdür? Məsələn, etiraz varsa nə isə qarşı biz onun əhəmiyyətini qaldırırıq. Etiraz yoxdursa azaldırıq. Həmçinin hormonlarımızdan, psixologiyamızdan, psixoçiplərimizdən, arxetiplərdən, Karlov Gustav Jungun o 6 arxetibindən də çox şey asılıdır. Yəni mədəni arxetiplər, nə bilim, digər şeylər, filan-filan şeylər var. Psixologiya barəsində danışmağı çox da xoşlayıram. Yəni bir növ siz nə isə təbiisiz bu həyatda bir növ hansısa funksiyaları yerinə yetirməyə məcbur sus. Düzdür? Məsələn, bir insan pis pisdirsə, ola bilər ki, o həmin arketipə uyğun olaraq kainatın qanunları ilə gətirib ki, o ona uyğun olaraq hərəkət etməlidir. Bunu bilmirik və bu mənə maraqsızdır əslində. Yəni ən önəmli olan bir şey özünü dərk etməkdir. Kim olduğunu müəyyənləşdirməkdir. Sən kimsən? Ə, sən özünü bir insan hesab edirsən. sən özünü bir şəxsiyyət hesab edirsən. sən tarixçəsi olan, uğurları, qələbələri olan, məğlubiyyətləri olan birisənsən. sən bu həyata gələn birisənsən. sən bu həyatda nələri seçməyə çalışan birisənsən. yox. mən sənə deyirəm ki, bütün bunlar sən değilsən. Yaxşı, sualı belə qoyaq. Mən kiməm? Məsələn, mən bu bədən deyiləm. Mən bu gözlər, bu burun, bu saç, bu saçlar deyiləm. Mən bu sözlər, bu düşüncələr, bu tərzlər, bu davranışlar, bu vərdişlər, asıllıqlar deyiləm. Çünki bütün bunlardan hamısını mən bir növ müşahidə edirəm. Bundan uzağam. Başa düşürsən? Və mən səni özünü dərk etməyə dəvət edirəm və yaxşı bir iş gördüyümü hesab edirəm. Özünü dərk et. Hələ ki gecdir. Çünki sən ölüb əzab çəkəcəksən. Əzab çəkməyə məhkumsan, o olmaz. Sənin bütün həyatın əzabda keçəcək. Sən ömrü boyu əzab çəkəcəksən. Ömrü boyu yanacaqsan, ömrü boyu peşman olacaqsan. Düzdür? Kim olduğunu dərk et. Sən kimsən? sualı ver özünə mən kiməm mən kiməm əzab çəkən kimdir bu sözləri deyən kimdir özünə qulağa asmağı seçən kimdir özünə inanmağı seçən özünə güvənməyi seçən kimdir mən kiməm başqa heç nə ehtiyacı yoxdur kim olduğunun müəyyən elə özünün yenidən yadəsə özünü özünə qaytar başqa heç nə ehtiyacı yoxdur əssaləm